hər birinizi salamlayıram. Mən bugün idi imiş səciklərinin yazılışı və tələffüzü qaydasını izah edəcəm və bu mövzu ilə bağlı olan tapşırıqlar haqqında məlumat verəcəm. Onu qeyd edim ki, bu qayda bunu kim deyib mətninə aiddir. Bunu kim deyib mətni ilə bağlı olan sualları, tapşırıqları inşallah növbəti videoda paylaşacağım. Bu videoda təkcə qaydanı izah edəcəm. Uşaqlar, idi imiş hissəcikləri haqqında əvvəlki dəstədə danışmışdıq. Əvvəlki videolarda da məlumat vermişdik. Bugün sadəcə olaraq idi imişin yazılışı və tələffüzünü izah edəcəm. Onu dedim ki, düzgün yazılış orfoqrafiya adlanır. Düzgün tələffüz isə orfeepiyada adlanır. İndi baxırıq. Belə bir qayda verilir ki, idi imiş hissəcikləri saitlə bitən feillərə, eləcə də başqa nitqisələrinə artırıldıqda həmişə ayrı yazılır. Bu nə deməkdir uşaqlar? Ayrı mütərcidə yazıb bütöv şəklində. Məsələn, deyək ki, bir söz saitlə bitir. Oxumalı. Söz saitlə bitir, düzdür. Biz buna idi imiş artırmaq lazım olarsa, əgər artırarıqsa, biz bunu idi imişi ayrı yazmalıyıq. Oxumalı idi. Oxumalı idi olmalıdır. Nəyə görə? Çünki bizim qaydamız var ki, sonu saitlə bitən feillərə və ya digər sözlərə idi imiş ayrı yazılır. Və eyni zamanda bütöv formada, çünki biz bilirik ki, idinin qısaldılmış forması var, imişin də qısaldılmış forması, mış, miş, muş formasında, idinin qısaldılmış forması, idi, didu formasında olur. Əgər saitlə bitərsə ayrı yazılır, həm də bütöv yazılır, yəni idi formasında yazılır. Məsələn, oxu, yenə də eyni sözü yazıram, oxumalı imiş. Bu formada yazılmalıdır. Nəyə görə? Çünki söz saitlə bitir. Saitlə bitdiyinə görə imiş ayrı yazılmalıdır. Bu qaydamızı başa düşdü. İndi isə keçək növbəti. Belə sözlərin tələffüzü və yazılışı fərqli olur. Yəni, bu nə deməkdir? Yəni, uşaqlar, yazıldığı kimi tələffüz olunmur. Məsələn, deyək ki, oxumalı imiş sözü oxumalı imiş kimi tələffüz olunmur. Necə tələffüz olunur? Oxumalıymış formasında tələffüz olunur. Və ya gəlməliydi sözü gəlməliydi formasında tələffüz olunur. Baxası imiş, baxasıymış formasında tələffüz olunur. Bir növ bunun tələffüz formasına baxanda, düzdür, burada qaydaların arasında verilməyib, amma bir növ idinin qısaldırmış formasında tələffüz olunur və bir də bitişdirici y samitindən istifadə olunur. Fikir verək, gəlməli idi, gəlməli idi, bir növ idi-dən əvvəlki o is ait ixtisar olunur, onun yerinə bitişdirici y samitindən istifadə olunur. Gəlməli idi, baxası imiş, baxasıymış, ağac idi, ağac idi. Sonra növbəti qaydamıza baxaq, deyir ki, samitlə bitən feillərlə işləndikdə isə
Bu hissəciklər əsasən bitişik, ixtisar olunmuş formada yazılır. Bu nə deməkdir uşaqlar? Məsələn, bir söz yazaq. İndi uşaqlar, yazacaq sözünə imiş və ya idi artırmaq üçün nə yada saxlamalıyıq? Birinci nəyə baxmalıyıq? Sözə baxmalıyıq. Söz samitlə bitir. Biz də bilirik ki, əgər feil samitlə bitərsə, idi imiş sözə bitişik yazılacaq. Və ixtisar formasında. İxtisar formasında nə deməkdir? Yəni, imişin ixtisar forması nədir? Mış, miş, mış formasında. Düzdür. Yəni, yazacaq mış formasında. Daha yazacaq imiş formasında yox. Yazacaq mış formasında olacaq. Və ya başqa bir söz. Gəlibmiş. Nəyə baxırıq? Söz fil samitlə bitib, düzdür. Samitlə bitibsə, deməli imişin, imiş sözə bitişik yazılacaq və eyni zamanda ixtisar formasında. İndi isə tapşırıqlarımıza baxaq. Birinci abzasda idi imiş hissəciklərinin qoşulduğu feilləri seçib yazın. Birinci abzasa baxaq mətində. Vaxtı ilə tarixi şəxsiyyətlərin dilindən çıxmış və bədii əsərlərdə işlənmiş bir sıra kəlamlar bugün geniş yayılaraq zərbi məsələ, aforizmə çevrilmişdir. Uşaqlar, harada mış görüb demirik o imişdir. Çünki imiş idi birbaşa kökə və başlanğıc formaya əlavə olunmur. Şəkillərinin şəkilçisindən sonra əlavə olunur. Burada birbaşa kökə əlavə olduğuna görə bu imiş deyil. Burada da eyni zamanda zaman şəkilçisidir. Birinci cümlədə yoxdur. İkinci cümləyə baxırıq. Məsələn, müəyyən işdə, yarışda asanlıqla uğur qazanan şəxslər bəzən təkəbbürlə gəldim, gördüm, qələbə çaldım deyirlər. Bu cümlədə də yoxdur. Bu ifadəni ilk dəfə Qayuli Sezar işlətmişdir. Bu cümlədə də yoxdur. Bir-birinin ardınca başqa əraziləri zəbt edən Roma imperatoru hər dəfə senatoz qələbəsini təsvir edən uzun hesabat məktubları yazırdı. Bu sözdə yazırdı sözünə diqqət eləyək. Yazırdı sözünü yazın. Sözün kökü yaz. Ir zaman şəkilçisi. Deməli, d burada nədir? İdinin qısaldılmış forması. Deməli, yazırdını yazırıq ki, bir deyir, sözləri köçürdün. Yəni, siz bunu dəftərinizə köçürməlisiniz də. Sonra, nəhayət bu qələbələr o qədər adiləşdi ki, Sezar məktubunda cəmi 3 söz yazmağa başladı. Veni, vidi, vicim. Bu cümlədə də yoxdur. Çünki burada adilləşdi də di şuhidi keçmiş zamanın şəkilçisidir. Başladı da da d şuhidi keçmiş zamanın şəkilçisidir. Hər qələbədən sonra Romaya triumfla daxil olan Sezarın önündə əskərlər bu sözlərin yazıldığı plakat aparırlarmış. Aparırlarmış sözünü kök və şəkilçi ayırsaq. Aparırmışlar. Sözün kökü apar, ır zaman şəkilçisi, mış burada imişi qısaldırmış forması. Deməli, ikinci sözümüz də aparırmışlar sözüdür. Növbəti çalışmaya baxaq. Haradaydı? 7.
Göy renkle verilmiş sözlerin yazılışı ile tələffüzü arasındaki fərqi müəyyənləşdirin. Əvvəlcə gələk göy renkle verilmiş sözleri tapaq. Birinci sözümüz olmasa idim. Olmasa idim necə tələffüz olunacaq? Olmasaydı. Olmasaydı formasında tələffüz olunacaq. Növbəti sözümüz ordu idi. Necə tələffüz olunacaq? Orduydu formasında tələffüz olunacaq. İki dənə göy rənglə sözümüz var. Növbəti tapşırığa baxırıq. 8-ci. Hansı cümlələrdə idi imiş hissəciklərinin yazılışında səhvə yol verilmişdir? Birdən ayılıb gördü ki, bunlar hamısı yalanmış. Uşaqlar, yalan sözü samitlə bitir. Və samitlə bitən feillərə də idi imiş ixtisar formasını və bitişik yazılmalıdır. Burada doğrudur bir də. İki də. Elə insandı ki, onu sevməyən tapılmazdım. İnsandı sözündə söz samitlə bitib və samitlə bitən sözə ixtisar formasını və bitişik yazılmalıdır. Doğrudur. Tapılmazdım. Tapılmazdı sözündə də söz samitlə bitib idi. İxtisar formasında və bitişik yazılmalıdır. İki də doğrudur. Üç, Koroğlu təqsirkardır deyə dinib danışa bilmirdim. Bilmirdi də söz samitlə bitir və idi qısaldılmış formasa da artırılıb. Doğrudur. Dörd, zərif ipəkdən tonulmuş xalça ceyran dərzi kimi yumuşaqdır. Yumuşaqdır sözü Q ilə bitib, yəni samitlə bitib, idinin artırılma forması da doğrudur. Babam əvvəllər dəmir kimi idi. Bir əli ilə boynumun ardından tutub məni qaldırırdı. Kimi idi yanlışdı, çünki bunun tələffüz forması verilib. Ona görə də 5-i götürürük. 5-də səhvə yol verilib. Sonra sona da bazara gedənlərin arasındaydı. Arasındaydı yox, arasındaydı da yanlışdır. Çünki arasında sözü saitlə bitib, düzdür. Buna idi imiş əlavə edəndə ayrı yazılmalıdır. Arasında idi. Arasındaydı bunun tələffüz formasıdır. Yəni yanlışdır. Ona görə 6-nı da götürdük. 5-i də götürdük. Deyirlər o cavanlıqda çox gözəlmiş. Gözəlmiş doğrudur. Yəni söz samitlə bitib, sözə biçik yazılıb. Növbəti 9. Feillərin yazılışında buraxılmış səhvləri düzəltməklə mətni dəftərinizə köçürün. Deməli, feillərin yazılışına baxacaq. Onun ən böyük arzusu anasının portretini yaratmaqdır. Baxın uşaqlar, bu yanlışdır. Çünki yaratmaqdır olmalıdır. Tələffüzünü verib. Sonra artıq neçə vaxt idi ki, bu əsər üzərində işləyirdi. İşləyirdi, yox, işləyirdi. İkinci səhvimiz budur. Lakin dəhşətli müharibə hər şeyi yarımçıq qoydu. Ana evdə oturub oğlunu gözləyirdi. Gözləyirdi, yox, yəni yanlışdır. Gözləyirdi olmalıdır. Samir indilərdə gələsidir. Gələsiydi. Gələsiydi, yox, gələsi idi. Ayrı yazılmalıdır. Sözün tələffüz forması verilib. Yanlışdır. Birdən qapı açıldı. Ananın qarşısında əskər paltarı geymiş Samir dayanmışdı. Gedirəm, anacan, mənə xeyir dua ver. Ananın gözləri doldu, nitqi qurudu. Sonralar bu səhnə yadına düşdükcə özünü danlayırdı. Danlayırdı, yox, danlayırdı. Olacaq, yanlışdır. Kaş ki ayağına düşəydi, qabağını kəsəydi, yalvaraydı, amma onu getməyə qoymayaydı.
Növbəti cümlələrdə baxırıq. Ana masanın üstündə Samirin şəklini özünü yarımçıq qalan portretiyle üzbəüz qoymuşdur. Digərlərini də özünüz baxacaqsınız. Bu qədər mən izah elədim. Digər hissələri də özünüz fərdi şəkildə işləyəcəksiniz. Çünki izah elədim. Düşünürəm ki, digər cümlələri özünüz işləyə bilərsiniz. Çünki hamısını izah eləmək istəmirəm də. İstəyirəm ki, özünüz də bir işləyə biləsiniz. Özünüzə işləyəsiniz, nəsə tətbiq edə biləsiniz. Tələffüz formasına verilmiş feilləri düzgün formada yazın. Gəlməliymiş. Gəlməliymiş sözü necə yazacaq uşaqlar? Gəlməliymiş. Yəni, istəyirsiniz yazın, göstərim sizə. Gəlməli imiş. Nəyə görə belə olacaq? Çünki söz saitlə bitib, söz saitlə bitəndə imiş necə olacaq? Ayrı yazılır. Tələffüsünü verib bunun. Gələsiydi. Gələsi gəlsəydi. Gəlsəydi yox, necə olacaq? Gəlsəydi. Gəlsəydi olacaq. Nəyə görə? Çünki söz saitlə bitir. İdi ayrı yazılmalıdır. Gəlsəydi isə onun tələffüz formasıdır. Digər sözləri də özünüz işləyəcəksiniz. Yəni, heç bir çətinlik yoxdur orada. Hətta yaxşı olar ki, işləyib ray bölməsində yazın. Şeiri düzgün tələffüslə oxuyun. İdi imiş səzihlərinin tələffüsünə baş verən dəyişikliyi izah edin. Əslində, bu şifayı işləyəcək bir tapşırıqdır. Yaşılbaşlı sona idi. Əyilməyən qala idi. Kaş yerində dona idi mənim gedən cavanlığım. Bu, dediyim, yazılış forması idi. Əslində, tələffüs formasına biz baxmalıyıq. Yaşıl başlı sonaydı olacaq. Deməli, yazıram burada. Yaşıl başlı sonaydı. Əyilməyən qalaydı. Kaş yerində donaydı formasında olacaq. Yəni, baxın, bunları xüsusi deyirəm ki, ayıra biləsiz. Çünki bizdə idi imiş, soruşur əsasın. Tanış imiş mənə bunlar, tanışıymış mənə bunlar. Əziz imiş köhnə yollar, çətin imiş ayrılıqlar. Qürbətlər günahkar imiş formasında tələffüz olunacaq. Belə, bugünlük dərsimiz bu qədər. Növbəti dərsdə mətni çəkib izah edəcəm. Video ilə bağlı fikirlərinizi rəy bölməsində yaza bilərsiniz və eyni zamanda bu videoları paylaşanda xəbərdar olmaq istəyirsinizsə kanala abunə olmasınız ki bildirişlər sizə gəlsin. Belə dostlar, sağ olun.